اللهم صل على محمد وزد وبارك على آل محمد صل على محمد وآل محمد صل على محمد وآل محمد جمعة شامدي o günüki qədir xum olub. Daxil olublar Cöhfiyə, o yerin adıdır ora. Orada Peyğəmbər əmr eləyib, qabaqda gedənlər qayıtsınlar arxıya, arxadakılar gəlsinlər, çatsınlar bizə. İsti çox möhkəmdir o gün. Hətta bəziləri əbanın yarısını yerə salırdı, çiynindəki bir şey özü ilə aparır, onun yarısını yerə salır, ayaqları yanmasın. Yarısını da başına tutur ki, gün yandırmasın. Bu beləncə istidə. Oldu gün orta namazı. Həzrət cəmaat namazını qıldı. Elə o üstünün qabağında qutardılar. Ondan sonra buyurdu, bir yer düzəltdilər. O yerə həzrət çıxdı, dayandı, istəyir xutbə oxusun. Həzrət xutbə oxuyur. Bir cümləsi belədir. Əlbəttə, əvvəldə salam, salavat, çox uzun, çatır bura. لأنه قد أعلمني أني إن لم أبلغ ما أنزل إلي في حق علي فما بلغت رسالته. جماعت منا نازل oldu. منا الله'ın emri böyle nazil oldu ki eğer men bu mətləb ki nazil olub mənə çatdırmasam, heç elə bil peyğəmbərliyimi yerinə yetirməmişəm. Ondan sonra açdı. Dedi ki, belə olub. Ayə necə gəlib? İndi peyğəmbər bunu danışır. Onun sözüdür. Buyurur, fəəvha iləyyə. Allah mənə vəhy elədi. بسم الله الرحمن الرحيم يا أيها الرسول بلغ ما أنزل إليك من ربك bu mənə nazil olur. Fi ondan həzrət izah eləyir. Ayə qutardı orada. Bu həzrətin sözüdür. Fi Aliyyin yəni fil xilafəti li Aliyy ibn Əbi Talib. Ma ünzilə nədir? Peyğəmbər açıqlayır. Deyir, fi Aliyyin, Əliyinin barəsindədir. Onu da açıqlayır. Yəni, fil xilafəti li Aliyy ibn Əbi Talib. Yəni, Əliyinin xilafətinin barəsində nazil olub. Bir var deyirsən, Əliyinin barəsində nazil olub. Əliyinin fəziləti çoxdur. Əliyinin ibadəti, Əliyinin şəhaməti, Əliyinin şücaəti, Əliyinin cəhadi, Əliyinin elmi yox, açıqlayır. Deyir, Əliyinin barəsindədir. Amma nəyinin barəsində? Fil xilafətili Aliyy ibn Əbi Talib xilafətinin barəsindədir. Ondan sonra deyir ki, ay cəmat, Cəbrəil 3 dəfə mənə nazil olub. Allah tərəfindən mənə salam gətirib. İnnəllaha yuqri'ukə salam. Salam göndərir sənə. Və məni məmur eləyib, elə bu yerdə, bu torpaqda, bu zonada o ki mənə əmr olub Əliyinin xilafətinin barəsində onu sizə çatdıram.
Yaxşı, indi çatdırır. Yenə də Peyğəmbərin sözüdür. Bax, bu ki oxuyuram. İnnə Əli ibn Əbi Talib əxi, o mənim qardaşımdır və vəsiyyi mənim yerimdə oturan olacaq. Vəsi, canişin, yəni mənim yerimdə məndən sonra odur. Və xəlifəti əla ümməti, mənim ümmətimə məndən sonra xəlifədir. Vəl imam min bə'di, məndən sonra imam budur. Əlləzi məhəlluhu minni məhəllə Harun min Musa. Necə Harun Musanın yerində oturdu? Bax, Əli də mənim xəlifəmdir. O da mənim yerimdə oturacaq. Oracan misal verir. İlla ənnəhu la nəbiyyə bə'di. Deyir, qulaq asun. Fəaləmu, bilün, məaşirən nas, ay cəmat, zalikə fihi, bu mətləb ki danışıram, sizə dedim, bax bu Əlinin barəsindədir. Vəfhəmu, başa düşün, vəaləmu, bilün, ənəlləhə qəd nəsəbəhu ləkum vəliyyən və imama. Allah onu sizə vəli və imam təyin etdi. Ondan sonra belə deyir. Deyir ki, fərəzə taətəhu, Allah onun itaətin vacib elədi. Kimə? Mühacirlərə, Məkkədən gələnlərə. Vəl ənsar, Mədinədə onlara kömək eləyənlərə. Və ələ tabiin, Sahabədən sonra tabiələr ki gələcək, onların da hamısına vacib elədi. Və ələl badi vəl hazir, kətdə yaşayanlara, şəhərdə yaşayanlara, görürsən necə açır? Çünki sonra biri tapılacaq, deyəcək, məqsəd bu idi ki, kətdə yaşayanlar idi, biz şəhərdə yaşayırıq. O rayonluların ki idi. Dedi qaldım belə, nə deyəcəksən? Onları açıqlayır. Deyir, bax, kətdə yaşayan, şəhərdə yaşayan, ərəb istir ərəb olsun, əcəm istir əcəm olsun, hür olsun azad, məmluk qul olsun, bazarda alıb satırlar, səğir balaca olsun, kəbir axsaqqal olsun, və ələl əbyəzi vəl əsvəd, rəngi ağ olsun, rəngi qarı olsun, yəni bir cür deyir ki, sabah biri bir şey atmasın ortalığa, beş nəfəri inandıra və ələ kulli müvəhhidin mazin hökmü. Hər kəs Allahı qəbul eləyib, Əlinin hökmü ona vacibdir. Deyir, məlunun mən xaləfəhu. Hər kəs bu dediklərimlə müxalifət eləsə məlundir. Yəni Allahın lənəti olsun ona. Mərhumun mən təbəəhu. Mərhum, yəni Allahın rəhməti olsun ona. Allahın rəhməti olsun o adama ki, təbəiyyət eləyəcək. Və səddəqəhu, dediklərimi təsdiq eləyəcək. Əlinin barəsində və Əlini təsdiq eləyəcək. Fəqəd qəfərəllahu ləh, Allah ona rəhmət eləsin. Və limən səmiə minhu və ətaərə, həm Əliyə rəhmət olsun, həm onu eşidənlərə rəhmət olsun, həm eşidib itaət edənlərə rəhmət olsun. Bunları deyəndən sonra gəldi çatdı bu cümləyə. Mən kuntu mola, fəhazo əliyyum mola. Yəni o müqəddiməni deyəndən sonra, ondan sonra yenə dedi, və huvə Əli ibn Əbi Talib və vəsiyyi və müvalatuhu minəllah əzzə və cəl. Onun vilayəti Allah tərəfindən təyin olub, ənzələhə ələyyə, Allah onu mənə nazil eləyib. Ondan sonra Həzrət buyurdu, mən gedəcəyəm. Sizin içərinizdə iki dənə əmanət qoyacağım.
Hamısı birden kışkırdılar ki, o ne diyor iki tane emanet? Hazret buyurdu, biri Allah'ın kitabıdır, biri de benim itiratım.